Salam dostlar. Bugün sizə Pırno sənayesinin pərdəarxası həqiqətlərindən danışacağam. Çoxları üçün bu sadəcə əyləncə kimi görünə bilər, amma əslində işin içində böyük bir biznes var. Pırno izləyiciləri nə qədər çox olarsa, bu sənayenin qazancı da bir o qədər artır. İnsanları izləməyə davam etdirmək üçün yeni və daha ekstremal məzmunlar yaradılır. Bu isə insanların beyninə və psixikasına ciddi təsir edir. Pırno sektoru milyardlarla dollar gəlir gətirən bir sənayedir. Bu şirkətlər insanların asılı qalmasını istəyir və onların əsas məqsədi mümkün qədər çox izləyici toplamaqdır. Onlar pulsuz məzmun təqdim edərək beyninizi öyrəşdirir və tədricən daha çox istəməyiniz üçün sizi manipulyasiya edirlər. Hər il milyonlarla insan Pırno saytlarına girir və bu saytlar reklam və premium abunəliklər vasitəsilə böyük gəlir əldə edir. Bununla yanaşı, süni intellekt və algoritmlər istifadəçilərin zövqlərini analiz edərək onları daha dərin bir asılılığa sürükləyir. Nəticədə insanlar fərqinə varmadan öz həyatlarını və münasibətlərini bu vərdişə qurban verirlər. Ekranda gördüyünüz səhnələr sizə həqiqi zövq və həzz kimi göstərilir. Amma bu sənayenin içində olan insanların çoxu psixoloji problemlər, depressiya və narkotik asılılığı ilə mübarizə aparır. Bir çoxu bu sektordan çıxdıqdan sonra öz həyatlarını yenidən qurmaqda çətinlik çəkir. Pırno sənayesində işləyən qadın və kişilərin əksəriyyəti məcburiyyət qarşısında bu yola düşür. Onların çoxu fiziki və psixoloji zorakılığa məruz qalır, amma bu həqiqətlər heç vaxt izləyicilərə göstərilmir. Əslində, bu sənayenin içində olan insanların bir çoxu peşman olur və həyatlarını geri qaytarmaq üçün yollar axtarır. Pırno dopamin ifrazını süni şəkildə artırır və bu, beyninizin təbii həzz sistemini pozur. Uzun müddətli izləmə nəticəsində insanın beyni həqiqi münasibətlərdən alınan həzzə qarşı həssaslığını itirir. Bu da motivasiya çatışmazlığı, depressiya və hətta cinsi problemlərə səbəb ola bilər. Pırno izlədikcə, beyin getdikcə daha çox stimulyasiya tələb edir və əvvəlki səviyyədə həzz almaq çətinləşir. Bu, insanları daha sərt və qeyri-etik məzmunlara yönəldir, nəticədə isə onlar özlərini idarə edə bilməməyə başlayırlar. Beləliklə, Pırno sadəcə bir əyləncə deyil, ciddi nevroloji və psixoloji problemlərə yol aça bilən təhlükəli bir vərdişdir. Pırno izləyən insanların çoxu real münasibətlərdə çətinlik çəkir. Çünki beynimiz virtual dünyada gördüyümüz süni gözəlliklərə və qeyri-real səhnələrə uyğunlaşır. Gerçək həyatda isə belə bir şey olmadığı üçün insanlar öz münasibətlərindən narazı qalır və hətta sosial tənhalığa sürüklənir. Pırno izləyən insanlar zamanla cinsə qarşı normal maraq hissini itirə bilirlər. Həqiqi münasibətlərin əziyyət tələb etdiyini gördükdə onlar Pırnoya qayıtmağa daha meyilli olurlar. Bunun nəticəsində isə münasibətlər zəifləyir, cinsi həyat problemlərlə dolur və insanlar özlərini daha təcrid olunmuş hiss edirlər. Əgər Pırno sənayesinin tələsinə düşmüsənsə, narahat olma. Birinci addım bu problemin fərqinə varmaqdır. Daha sonra isə nofap kimi hərəkətlərlə tanış olmaq, sağlam həyat tərzi keçirmək və özünə yeni maraqlar tapmaq lazımdır. Məşq etmək, meditasiya və yeni hobbilər tapmaq asılılıqdan qurtulmağa kömək edə bilər. İnsan real həyatda həqiqi sevgi və münasibətlərin dəyərini anlamalıdır. Ən əsası isə bu problemin təkcə səni deyil, milyonlarla insanı təsirləndirdiyini bilməkdir. Sən tək deyilsən və bu asılılıqdan qurtulmaq tamamilə mümkündür.